Soçi'də prezidentlərin danışıqlarından sonra Ermənistan prezidenti Ser Sarkisyanın gözlənilmədən Azərbaycanın ünvanına təhdid xarakterli bəyanat verməsi bir mənalı qarşılanmır. Sarkisyanın psixoloji durumu ilə bağlı şübhələr ortaya çıxır. Bu şübhələri artıran isə onun hədələyici bəyanatlarının ardınca məzuniyyətə hazırlaşması barədə verdiyi açıqlamadır. Soçi danışıqları və Dağlı Qarabağı gömrük ittifaqına daşımaq cəhdinin uğursuzluğu Ermənistan prezidentinin psixikasına güclü təsir göstərib. Serj Sarkisyan Soçidə sülh göyərçini tək çağırışlar edəndən sonra qəfildən belə bir bəyanatla çıxış etdi ki, bizim təsir dairəsi 300 kilometr olan ballistik raketlərimiz var. Onlar Ağdamı etdiyimiz kimi Azərbaycanın istənilən çiçəklənən şəhərini xarabalığa çevirə bilər. Birinci Qarabağ müharibəsində qətillərdə, cinayətdə iştirak etmiş Sarkisyan qəfil müharibənin yaxşı iş olmadığını, məzuniyyətə çıxdığını elan edir. Sual olunur, bəs nə oldu ki, Sarkisyan belə başını itirdi? Keçən şənbə bazar Soçidə özünü sakit aparan, Qarabağ probleminin həlli ehtimalını müzakirə edən prezident bir gün sonra gürültülü çıxış elədi. Dağıdacaq, bombalayacaq və qıracaq. İndi isə məlum olur ki, məzuniyyətə gedir. Hərbi psixoloqlar belə hesab edir ki, insan çıxılmaz vəziyyətə düşəndə panik xaotik hərəkətlər eləməyə başlayır. Də müqayisə eləsə, o meşədə belə deyə azmış insan ya sağa qaçır, sonra sola qaçır, qabağa, arxaya çıxış yolu axtarır. Həmin bir siyasi meşəyə düşən bir bu insanda faktiki çalışır hansısa belə deyək də çıxış yolu tapmaq və bir-birinə zid bəyanatlar və hərəkətlər və o cümlədə raket atan adam səhərsi günəyə zəhmətə yəqin ki getməməli idi. Faktiki olaraq Sarkisyan panikadadır, çıxış yolu axtarır. Axı onun ölkəsində problemlər tək siyasi, hərbi sahədə deyil. İqtisadi, sosial durumu ağır olan, hər adımında müxalifəti prezidentin istifasını tələb edən ölkənin rəhbərindən ancaq bu hərəkətləri gözləmək olardı. Biz də arxayın olmamalıyıq. Hesab edilir ki, panik vəziyyətdə olan insan nə isə çıxış yolu tapırsa, o yoldan dönməyə qorxa da bilər. Ermənistan da unutmamalıdır ki, Azərbaycanın da bu cür ballistik raketləri var. Əgər favoritlə İrəvanı vursaq, Metsamor Atom Elektrik Stansiyası yerləşən bu şəhər tamamilə yerlə yeksan olar. Onda nəinki erməni dövlətinin, erməni xalqının mövcudluğu da sual altına düşə bilər.